Salam olsun. Demek bütün jurnalistlere mənim xayişim budur. Mən Xanbabay ve Sevil Ulduz Metrosunun xadiməsi. Şikayet eləmişəm, hal-hazırda yatmayaraq, mən dincələrək, laf belə mən boynuma da almışam, mən ayağımı uzadaraq oturmuşam, ayağım şişir, əlim ayağım suyun içində, at yerində, eşek yerində mən işləyirəm. Əlim ayağım suyun içində, 3 nəfərin yerinə işləyən, 4 nəfərin yerinə işləyən, bir ayın 4 həftəsi bir dənə vıxadnoy verirlər, hər gün işdə olmaq nə deməkdir işçiyə? Aidiyyəti olmayan həmin pərvanə cijurnu işdən çıxarılmır. Çocuğun pahmer söz var da, gedir, xadimə gedir, işdən çıxır. Məsəl üçün, Günarəni işdən çıxardıblar, azad ediblər. Hansı ki, bütün işi qaynadan, şəkil çəkən, millətə ilişən, haqsız belə həyatsızlıq eləyən, əxlaqı zid olmayan bir hərəkətlər eləyən, hamısının cücunu pərvanə gedir başqa biri yerə, stansiya. Aidiyyəti olmayan, yəni ki, mənə çox maraqlıdır ki, mənə bir təqdimat aparıb verməyiblər ki, sən Xanbabay və Sevil işdən azadsan, səbəb. Sən vasit menecer dəfələrlə olub mənim əsəblərlə oynamısınız. İşçini eşek yerinə at yerinə işlədərək. Hansı ki bəzi işlər heç mənə məxsus deyil, o işi də mənə gördürmüsən. Hər yanı yığdırmısan, yudurtmusan, başqa şirkətlər açmısan, o şirkətlərə yönlətmisən. Metro maaşını verirsən o şirkətin pulunu qoyursan cibinə. Bəs bundan hara haqsız gəlir? Mən diplomlu süpürgəçiyəm. Başa düşürsünüz, diplomlu süpürgəçi. Mən bütün yük çiynimdədir. Nən əsnasında yersiz dağıdırsınız şirkəti, fəhləni at yerinə, eşek yerinə işlədirsiniz. Baxın, görün, metroda nə qədər işçilər çıxıbdır, nə qədər işçi var, nə qədər işçilərin çatışıb-çatışmayan bir şeyləri var. Hə? Ha, nə vaxta qədər bu işçiləri incidəcəksiniz, nə qədər incitmə verəcəksiniz? Bu dəqiqə hal-hazırda dalımla nəzarətçini göndərirlər, polisi gətirirlər, metro polisini ki, buranı azad elə. Niyə? Səbəb nədir? Səbəb olmadan, təqdimat yazmadan, ərzədə bildiriş vermədən məni bu günləri qovurlar metrodan, nə səbəbə görə? Sən vasit menecer, məni burada 3 nəfərin yerinə işlədəndə bir ayda mənə qəsd elədiniz ki, mən axır əvvəl çıxım. 4 nəfərin yerinə işlədəndə siz fikirləşmirdiniz ki, xadimə bu cür nə işləyir, bu qədər əziyyət çəkir. Bütün sizin mən faktarınızı bilirəm, bütün faktarınızı olmayan hərəkətlərindən çıxarsınız. Əxlaqsız bir yuvasını döndərmişsiniz siz. Fövqəladəyə lağ eləyirlər, fövqəladan betər günə qalıb, metro şirkət, bilirsiniz onu. Bəs bunun sədri xəbəri var, hə? Şirkətin içində şirkət qurmuşsunuz, işçiləri işlədirsiniz burada, o 9 işçini, 10 işçini göndərirsiniz. Rafael müəllimin bağını 3 milyon manatlıq, ağacının qiyməti 4 min manatlıqdır. Bu, yaxşı, diplomunu süpürgəmi almaq istəyirsiniz, qüsmət olsun sizlərə, sizin ailənizə. Axıra elə olsun qoy süpürgəçinə, mən mənimlə, şəxsiyyətimlə bala böyüdüb, bala oxuduram, balanı önə verirəm, bunu da çox görürsünüz. Hansı səbəbə görə, hansı haqqa görə bir işçi işləyir neçə adamın işinə görür, siz bu işçiyə dəyər verilmir, işləyən işçiyə niyə dəyər verilmir, hə? Nəyə görə mənimlə, şəxsiyyətimlə oturub duran işçiyə dəyər verilmir? Kimlərsə qapı arxasında min hoqqadan çıxır, işləməyənlər gedir oturur yuxarı başda. Bu haqsızlıq havaya qədər olacaq. Hə? Mən sizə sual verirəm, bu haqsızlıq nə vaxta qədər hərəkət eləyəcəkdir? Bir tədbir görülmədən, mənə təqdim eləmədən, ərzəmində təqdimat yazılıb, bildiriş verilmədən siz məni bugünləri işdən rəsmən qovursunuz, mən işə gəlmişəm. Hə, işə gəlmişəm. Baxın görün, metroda Ulduz metrosunda neçə nəfər işçi olmalıdır. 4 nəfər bir gündüz mehbarə işləyir, gün orta səbrə işləyir, axşam TMM-dir, bir də mənəm. Ağır kişilər otobusqaya getdi, 4-dən bu yana 13-də kimi mən tək işlədim. Mənə qəst edirlər, 8 noyabra 3 mərtəbəli binaya tək işlətdirlər. Dedim, şikayət eləyəcəm, avtomatiki mənim götürdülər, Nərmanova keçirdilər. Nərmanovda mənə zülüm elədilər, oradan göndərdilər, gəncliyə zülüm elədilər. Demədim ki, bala böyüdürəm, balanı oxuduram. Bəs evlatlarım mənim yük çiyinimdədir. Göndərdilər, Ulduzda da mənə imkan vermirlər. Nə istəyirsiniz? Gedirlər, gəlirlər, naxalifə şantaj edirlər, məni çəkirlər. Bəs mən yoruluram da, bəs görmürsünüz. Ki mənim üzümdə, gözümdə, mən onu dammıram, oturmuşam, əyağım ağrıyır, şişir, suyun içində olmaqdan, əyağımı uzatmışam, siz onu əlinizə şantaj edin. Niyə o bir xahiş eləyən bütün jurnalist heyətinə, dinləyin məni, bütün yığılsın jurnalist heyəti, bütün qələm əhli, qeyrətli qadınlar, kişilər, bütün jurnalistlərə çağırış eləyirəm, yığılın təqdimata, gəlin mən sizə nələr açacaq.